Ziyaret yerləri həqiqət yolu, görüş visalını dadıb qayıtdın. Bu feyzin məqamı müqəddəs dolu, Hüseyn sevgisini ruhuna qatdın. Məzlum söyləməyin İmam Hüseynə, o gün şölələndi haqqın sırağı. Şəhidlik zirvəsini alıb çiyninə, ucaldı İslamın enən bayrağı. Kərbala torpağı Hüseyn qanı ilə şərafət qazandı, müqəddəs oldu. Zalimin zülmünə öz üsyanı ilə haqqa ədalətə aparan yoldu. Kərbala torpağı Hüseyn qanı ilə haqqa ədalətə aparan yoldu.